ölkə ərazisində yoluxma sayı artmaqda davam edir. Sağalanların nisbətinə baxdıqda isə xəstə olanların sayı daha çoxdur. Qızım, uşaqları çıxarma çölə. Bax, deyirlər virus təhlükəlidir. Heç nə olan deyil, ata. Qoy hava alsınlar. Oğlum, maska taq çıxanda qapının yanındadır. Ey ana, ürəyim sınır. Qalsın orada. Qızdırmalara düşmə. Ana, yaxşısan. Uşaqlar necədir? Nəzarət edilər, narahat olmayın. Atam, anam. Təəssüf edirik.